Qardaş, bax, bu örüş sahələridir. Bu kəndin örüş sahələri. Mal, heyvan saxlamaq üçün ot sahələri. Biz bütün kanallayıb. Ekologiyanı da pozub. Bunun onun adına biz bütün örüş sahələri bizim əkilibdir. Bizə başqa örüş sahəsi bu adam saxlamayıbdır. O da onların zibilxanası. Görükür, nə tər işləyibsə, belə desədir. Cəmadın, gəl ora çəkin, gəl çəkin orada zibilxanalar. Cəmadın qəbristanlığın yanında zibil sökülür. Mən 1 hektar yerə kəmirəm bu gəlir. 25 hektar yerə cəhdləyir. Aha. Qırağına da hamısını kanal çəkdirib. Özdə onun bunun adına keçirib özü əkir. Neçə hektarsa yeri alıbdır bir adamın adına, bilinmir. O adam indi bu gün gedib maraqlan sorsaq ki, bu adam bu torpaq verir. Hərəcə oldu. Bu adam hərəcin nə olduğunu bilmir. Babam sağ ol tərəfdədir. İl ərzində çoxlarına yaxşı məhsul götürən adamam. Aqrotexniki nə tər lazım qulluq eləyirəm. Amma mən də istəyirəm bir cavan insanam. Mən də istəyirəm ki, təsərrüfatı dəfələrlə ölkə başçısında fərmanı var, tapşırığı var ki, bax gördüyümüz bu şəraitdə, bizə mal, heyvan, təsərrüfat saxlamaq üçün bizim şəraitimiz buna çatır. Ölkə başçısı da bunu əmr, fərmanlar verir ki, bu insanlara dəstək olun, insanlara şərait yaradın, bu işləri görsün, təsərrüfat artsın, həm ölkəmizdə bolluq olsun. Amma mənə bir hektarı artıq vermirlər. Özləri kimin onu bunun adına hərac udub, bu gün adamdan sorsaq hərac nədir ki, onu bilmir onu. Xeyrdir mi? Bu nə dərəcədə? Heç də xəbəri də yoxdur. Bir, ay cəmat, ay 3 nəfər, 5 nəfər, ay filan kəs. Sabah bələdiyyə idarəsində, bələdiyyənin ərazisində olan torpaq xərəcə çıxarılacaq. Buyurun, sizi də dəvət edirik. Xərəcdə iştirak edin. 3 hektar, 5 hektar, 1 metr yer sənə də verək. Xərəc keçirikli gizdin. Bir sahibkar kimi 1 hektar torpaq mənim vermir. Agrolizikdən texnikalar almışam kənd təsərrüfatının inkişafı üçün. Bir o texnikaların borcunu mən ödəyəmirəm. Pis vəziyyətdə yaşayıram, evim uçulubdur başıma. Mənə imkan vermir ki, bir nəfəs alaq. Örüş sahələri də əkilibdir. Özgənin hesabını hamısı. Biz istəyirik ki, bu sahələr hamısı. Cənab prezidenti kəssin, bunun barədə bir tədbir görürsün. İcra nümayəndə belediyə sədirdir. İkisilər bir olub, bir belediyələri zəhb edir. Bir adamı istəmir. 5 ildə, mən yenə sizə təkraran deyirəm. 2019-cu ildə 9 ayda 64 min vəsait yığılıbdır büdcəyə. 64 min vəsait hərə xərcləndiyi bilinmir. Bir gündə, 5 ildə, bir dəfə də bu hesabat da vermir. Haldan alıb bu? Bunun 5 il bundan əvvəl yaşadığı evini biz görmüşük. Kardeş, onun hal-hazırdakı imkanlarına da baxanda gəlir. Bu belədiyənin 4 ildir. Heç bir şey yox. Bu belədiyənin rayonda villaları, Bakıda evləri, buradakı evləri, bunun malı, boyu, bu sahibkar olubdur. Nə cənab prezidentə dəstək olunur, nə cənab prezidentin qərarlarını qulağa alınır. Korrupsiya ilə məşğuldur ancaq. Cənab prezidentimizə də minnətdarlığımızı bildiririk biz. Qazımız çəkilib, yolumuz çəkilib, suyumuz çəkilib. Çox xahiş edirik ki, bu haqsızlıqda da bizə dəstək olsun, bizə kömək olsun. Biz həmişə ona dəstəyik. Allah onun canını sağ eləsin. Kimə kib? Belədiyyə. Sizdə kanal çəkib. Gedək onu yerində çəkək. Özü də baxın. 1 kilometr. Dayan, bir dəqiqə. Özdə baxın, o kanalı 10 min, 15 min pul verib çəkdirib ya yox. Necə qazıb, xahiş edək ki, mən yerləri çəkmişəm. Xahiş edək, gedək oranından çəkin. Artıq heç nə də lazım deyil. Biz birbaşa seçki komissiyası. İddianız nədir? Yəni, deyirsiniz, seçkini saxlaşdırıblar. Saxtadır birincisi. İkincisi də qeyri-qanunudur, yəni düzgün seçim aparılmıyor. Hazırda nə qədər bələdiyyə üzvü seçilib? Bax, sizin namizəd olduğunuz, sizin... Köhnə sistem seçilib elə bir. Həmən sistem seçilib. Hansı ki, rayon özü qeyd edir o adamlar. Neçə məntəqə var burada? 3 məntəqədə və siz də kənd şahmatı olaraq gedib istədiyiniz adama səs verirsiniz, amma istədiyiniz adam çıxmıyor. Heç biri yox. Mən 5 nəfərə səs vermişəm. Onların biri də yoxdur. Və həm də bu 3 dənə kənd də onlara səs verir. 5-3 nəfər ola bilər onların tərəfləri səs vermiş olanlar. Tərtəmiz saxta seçkidir. Ona görə də sizi çağırmışıq ki, bu məsələyə bizə köməkliyi göstərəsiniz. Ümumiyyətlə nə qədər üzv seçilib bələdiyyəyə? 9 sayılı da seçilib 183 nəfər səs verib. Səsdən, yəni bizə yəni biri də səs verməyib. Biz hətta bülkənləri saymaq istəyəndə sayma vəkilimiz var, vəkili qoymuşlar.
saygıya bir, heç biri adamı bizden koymayıplar. Ancak özleri deyip özleri eşitibler. Yani bu böyle, böyle olup. Yani xayiş edirik bunu araştırasız. Uların grupada, uların grupada 31 nefer var. Bizim grupada 5 nefer. O 5'ten biri benim kız uşağım var. Bir kız 6.ydi. Onu ha bu axıra kimi qorxudurdu. Polis zəng eləyirdi, icradan zəng eləyirdi. Sən çıx. Sən çıxmalısın. Ərzəni yeri götür. Qızını götürmədi, amma kimsə onu ərzəni gətirib vurdu. Qolluyu apardı. İndi mənim uşağım da yapının üzvüydü, institut tarifdi. Bugünə də iş yoxdur. Dedim ki, uşağın iş olar. Bunların prosto öz qrupu var. Öz qrupu var. Bunlar niyə görə? Adi bir il yığdığı naluqlar har elədik birini demir. Hamısı yiyib. 5 ildə bir dənə, bir dənə 5 ildə bir dənə izah eləmir ki, nə açot oldu, nə uçot oldu. Bir kəsdə 9 nəfər olub da orada. Bir dənə, bir dənə bələdiyyənin sədirdən savayı orada heç kəs olmayıb. Desin biri olsa da. Ümürcən nə qədər adam yaşayırsınız burada? Nə qədər çox ol, çox olub. Çox olub. Çox olub. Xahiş edirik müdaxilə eləmir. Hər ay, hər ay. Şəhər mənim müdaxilə eləmir. Deyirəm sən bələdiyyə sədrinlə nə eləmişsən? Heç eləmədin. Çox şey olub. Çox şey olub. Çox şey olub. Çox şey olub. Cəmaatı vergilər, Bu adam 9 ayda 2019-cu ildə 9 ayda 64 min vəsait yığılıb büdcəyə. Hara xərcləndiyi bilinmir. İl sonunda bələdiyyə sədri sizə açıqlama verib ki, bu qədər pul yığılıb. Bir dənə, bir dənə, bir dənə, beş ildə bir dəfə dənə açıqlama olmuyor. Bunun 5-3 nəfər adamı var, oturub özləri ilə bölüşdürən. Nə qədər, nə qədər seçici var, bu mənim bu bələdiyyədə nə qədər seçici olur? Cənablarına, hər gün televiziya vasitəsilə biz ona baxırıq. Onun qanunlarına biz həmişə dəstək veririk. Biz prezidentimizdən xahiş eləyirik ki, bizə kömək eləsin. Bu adam 5 ildə heç bir hesabat iclası verməyib. Bu adam bütün bizim örüş yerlərimizi hamısını əkib. Bəli, əkib. Biz baş saxlaya bilmirik. Bunu xahiş eləyirik, prezidentimizdən xahiş eləyirik ki, bizə dəstək versin. Çox çox xahiş eləyirik. Biz hamısı yapın üzvləriyik. Bu burdakı cəmaat hamısı prezidentə dəstəkdir. Çox çox xahiş eləyirik. Verir, nəyə görə verir? Tələdən bələdiyyəyə keçmək üçün. Bizim səsimiz pul masasında. Biz sizi başa düşmərik. Deyirsiniz, seçki günü polis ilə məntəqələrə daxil oldu. Bəli, elə oldu. Siz qeyd etdirməyiniz üçün. Heç kimi heç kimi qoymayıb var. Həmən elə bir mən qətiyyən qəti qadağan da. Yəni bunu deyirəm. Dizantaj deyil. Bu qədər cəmaat yalan. Bir belə cəmaat yalan. Orada gələ bilmir. Orada bilirsiniz, orada vəkillər olur. Cavan uşaqlar, hamısının körpə övladları var. Hamısının 3-4, onların biri də məktəbə öz uşağını vəsait alıb göndərəsi vəziyyətdə deyil. Və göndərməyə qoymurlar. Həmin uşaqları qoyub, pensiyaya çıxmış 5 dənə adam, pensiyaya çıxmış 5 dənə adam bu bələdiyyədən qidalanır. Qalan millət hamısı onların dalınca baxır. Deyəndə dedik, mən belə eləyirəm. Səni tutduraram, astıraram. Bax, bir şey deyim, ümumi olaraq, bax, əgər vətəndaşlar gəlib, bu adama səs verməyib, başqa birinə səs veribsə, bunu necə olub çıxardılar o qutudan olsun? Necə olub çıxardılar, bilirsiniz, milis vasitəsilə, polis vasitəsilə, biz tərəfi verən səsləri çıxardıb, maliyyələşdirib, özlərini kimi eləyiblər. Bizim səs verdiyimiz adamlar. Bizim vəkili olub qoymur. Bizim vəkili olub qoymur. Vəkillər olub, bu biri bələdiyyə seçkilləri. O vəkilləri heç birini yaxına qoymur. Yəni, onlara ancaq özləri oxuyub belə olmayan adları deyib, orada protokola qeyd eləyib, həmən bu vasitə ilə bunu təzədən seçib. Bunu biz istəmirik. Bunu müəyyən adamlar istəyir hər kətdən 5-10 nəfər. Bir evdən 3 dənə seçki üzvü ola bilər. Qoğam ələqəsi olan heç bir olmaz. Hamısı da qoğam ələqədir. Biri nədir? Bir evdən 2 dənədir. 3 dənədir. 33 nəfər belə şey olar. Belə seçki olmaz. Belə seçki ola bilməz. Biz xahiş edirik prezidentdən. Prezidentdən çox xahiş edirik. Ad günü münasibəti ilə onu təbrik edirik. Bəli.
Söz deyəndə başqa. Ad günü mübarək olsun. Bizi bu vəziyyətə salıbdı. Biz ona şikayət edirik. Biz ancaq təbrik elə belə əməllərlə göstərə bilmədik onun təbrikini. Biz onu şikayət eləməyə məcbur ediblər. Bizi vadar ediblər. Biz xahiş edirik. Belə bəlalardan bizi xilas edəsin. Onlar bizə bala olmadı. Bəla oldu bizim üçün. Biz bunu alanda bizdə şuar var idi ki, millət Heydər çağırır, Heydər xalqım çağırır. Bu şuarla danmışdı bunları. İndi xalq alıbdır burada nə çağıranı yox. Mən hər gün televiziya vasitəsilə, sahib çıxası olmağını biz bilirik ki, bizim sahibimiz olacaq. Hər gün televiziya vasitəsilə şəxsən prezidentin çıxışlarına baxıram və görürəm ki, prezident hər gündə deyir ki, məmurlara, siz xalqın qulluğunda durmalısınız, xalqın keşiyində durmalısınız. Amma bu bizi talan eləyib, bu bizə yaşamağa qoymur. Mən Şahseynov Hikmət Veysalov. Biraz möhkəm danışın, Zəhmət Veysalov. Şahseynov Hikmət Veysalov. Siz namizədliyinizi hansı partiyadan vermişsiniz? Mən bir tərəf. Bir tərəf şəxsi təşəbbüsünüzlə. Və nə baş verdi seçkidə, bundan danışın. Mən seçkidə səhər getdi, seçkiyə sədri bizim müşahidəçiləri qoymadı, sonra biraz məracılıq oldu. Nəsə müşahidəçilər gəldi, axşam da sayqı vaxtı nə müşahidəçini qoymayıblar, nə sayqıya qoymayıblar. Əgər düzgünlükdürsə, niyə müşahidəçi sayda olmayıb? Mənim müşahidəçim bilməli deyil ki, xalq mənə nə qədər səs toplayırsa. Əlbət təbii. Bəli, bunu qoymadılar. Yox, bu düzgünlükdə niyə müşahidəçi orada olmayıb? Və sonra siz nə qədər səs aldınız? Bilmirəm, mədiyən oldu. Hələ deyən yoxdur. Protokol verilməyib. Xeyr, protokol da götürməyiblər, heç kəsdə qol çəkilməyibdi. Bir vəkil. Heç kəs qol çəkilməyibdi. Bizim 9 sayılı hizmətə gələn sədri Adil Səmədov məni ora qoymayıb. Protokol verilərsə? Xeyr, protokol götürməyib. Heç nə, bir də protokol olmamışıq. Seçki saxtadır. Ona görə gecə gündüz işlədi. Su çəkdi. Dövlət layihəsi. Mən xəstə, yoldaşım xəstə, körpə nəvələrim var. Mənə ayda 1 litr su vermir. İyul, avqust, sentyabr. Su olmur. Yoxdur bizdə su. Baxın da, şikayətiniz təmin olmaz. Olmayacaq, təqdim etmir fikrindən siz. Biz prezidentin qapısına kimi gedəcəyik, bala. Prezidentin qapısına kimi, mən şəxsən, mən baba prezidentin qapısına kimi gedəcəyik. Gedib orada yatacağım. Nə vaxt qəbul edəyəm? Bir çəkici, hörmətli prezidentimizə, hörmətli Mehriban xanımı çatdıraq ki, bu sastav nə qədər buradadır, bu cəmaat öləcək. Bu həbbumidir, həbbə olacaq. Bu qədər insan etiraz eləyir, niyə? Bura bax. Allah haqqı, Allah haqqı var, hamısı qaçır. Yerin ikranı mədələr qaçır. Hamısı. Biz keçici yox. Seçki keçilir. Seçki nə tərk keçilməlidir? Nə tər lazımız hədə? Qanunu orə. Bir yerdən nəsə nəfər olur? Bax, yerin ikranı mədələr orə oldu olub. Rayondan 5-6 nəfər orada kərdə olub. Ona bunu təzik göstər. Bunu ona təzik. Ay, belə keçik ola. Bu demokratik keçilir. Bizim tərəfdən. Harda qapı? Bax, o jurnalist, özünü jurnalist aldatan oğlan. Gəlib orada seçki məntəqəsinin sədrinə İlqar Cəfərov dedi ki, bura gəl. Çağırdı, dedi ki, arxain ol, səssizin olacaq. Bu nə söhbətdir, bu nə hərəkətlərdir? Seçki məntəqənin nümayəndələri seçkin içərisində olmalı, düzmü? Sizin məntəqə nümayəndələriniz bu kənddəndir, yoxsa bu kənddəndir? Bu kənddədir, o kənddədir, o kənddə, hər kənddə. Bəs sizə deyəmirsiniz ki, məntəqə sədədir, bu nədir? Bizim ixtiyarımız var, heç ora girməyə qoymur bizim. Görəndə deyir, sıra polisi çağırır ki, orada Mirbala nəsə eləyir. Nə kamera var, nə bir şey var, nəsə yoxdur. Bələdiyyənin tam adı, məsələ, Oğuz rayonu bələdiyyəsi. Vəkili var, müşahidəçisi var və hər biri də təsdiqləyiblər ki, seçki tam şəffaf keçib və müstəqil və azad keçib və heç bir təsir, kənar təsir olmuyor. Bunu öz müşahidəçiləri məntəqə sədri Süleymanov İmdata, Qarabrağda Cəfərov İlqara və Astarxanov qədər Adil müəllimə dəfələrlə təsdiqləyiblər. Gəlin bir-birimizə. Bələdiyyə sədrinin qardaşı.
Yaxşı qardaş, bir dənə sual verim, olar mı? Üzr istəyirəm. Bir dənə sual verim. Əgər, əgər, bir dəqiqə üzr istəyirəm. Bir dəqiqə üzr istəyirəm. Sual verin, bir dəqiqə. Səs verənlər gəlin. Bir dəqiqə, üzr istəyirəm. Üzr istəyirəm. Dövlətimizin rəsmi nəticələri var. MSK-nın təsdiqlədiyi. Məncə bu siz siz deyin ki, rəsmi şəkildə. Bir dəqiqə. Bu dövlətin rəsmi qurumları var. Rəsmi qurumları var. Siz özünüz təqdim edirsiniz. Yolçiyev Şərəf Əşrəfoğlu bu dövlətin rəsmi qurumu. Bələdiyyədə vəzifəmiz. Aha, buyurun. Siz sual verdi, cavabınızı gözləyir. Buyurun. Bizə səs verənlər bizim seçicilərimizdir, xalqımızdır bizi dəstəkləyən. Mən bir dəqiqə. Bir dəqiqə də gəlirəm də söhbətə gəlirəm. Mən sizə deyirəm də, mən sizə söz verirəm. Bugün biz 22-də bu məntəqələrdə seçici faizi ən yüksək faizdə olur. 32,8% seçici fəallığı olur. Mən bir dəqiqə bu adama sual verə bilərəm. Yox, siz sual verəm. Mən yenə də deyirəm ki, 22 bugün bunlar hazırlaşıb gəliblər. Burada araşdırsanız öz adamları hazırlaşdırırlar. Kimin öz adamları? Yenə də deyirəm. Yenə də deyirəm. Polis daxil olub. Siz bilirsiniz ki, yəni seçki qanunvericisinə əsasən hüquq mühafizə orqanları seçki məntəqələrinə hüquq mühafizə orqanları minimum 100 metr kənarda dayanıb başınla cavab deyəm dediyim sözə. Polisin heç bir müdaxiləsi də yoxdur. Hamısı yalan söhbətdir. Polis şərəflə, vicdanla öz işini yerinə yetirir. Azərbaycan polisi məntəqələrə. Hər yerə girib. Bu saat niyə gəlibdi? 6 maşın gəlibdi bura polis. 6 maşın polis gəlibdi. Niyə gəlibdi? Polis öz işini şərəflə, ləyaqətlə yerinə yetirir. Siz deyin ki, var mı müraciət? Narazısız müraciət edin. Azərbaycanın hüquq mühafizə orqanları. Qışınlar kim? Nümayəndəsi səs almır. Səs almayacaq. Çünki sahtəkar adamlar şirkətin işindədirlər. Gələ bilmirlər. Gedər çəkiliş yapar, onlar da razı. 20%, 10% şirkətin işində saat işləyirlər, onlar gələ bilməyiblər. Niyə qaçırsınız sakinlərdən? Buyurun, gəlin idarəyə, qaçmırıq. Buyurun, gəlin, nə sualları verin. İdarə haradadır? Burada. İnsanlar... Bəs niyə bu kənd sakinlərinin yanında dayanmırsınız? Kənd sakinlərinin yanında öz fikrinizi bildirmişsiniz. Özü təqdim edeyim. Özü təqdim edeyim zəhmət isə. Böyüksöydü bələdiyyəsinin sədri Yolçur Məhəmməd. Müəllim, belə bir sualımız var. Bu qədər insan yığışıb ki, burada seçki yanlış keçirilibdir və o zaman əgər düzgün seçki keçirilibsə, bu qədər insan bura niyə yığışıb? Bir dəqiqə. Suallarınıza cavab verirəm. Verdi suallarınıza cavab. Vətəndaşlar çıxsın çöldə gözləsin, suallarınızı cavablandırın. Sən niyə burada oturmuşsan? Sən 5 il bizə polu bezdirmişsən, bəsdir sənki. Bəli. Adamın biraz mədəniyyətə, biraz insafı olan şey. Biraz utan, sənki mən bir dəqiqə... İstəmirəm, sən istəmirəm, qarşı. Çıx get. Çıx get, sənə heç kim səs vermir. Mənim vəkillərim var. Cəmaat hamısı mənə səs verir. Mənim vəkillərim qaynaq xəttlərə zəng eləmək məcburiyyətində qalır. Hamısına müdaxilə olunub bütün seçkilərə. 3-4 gün qədər qabaq, sübutlar da var. Bunun insanları deyiblər ki, cəmaat seçkiyə gəlməsin, həll olunub bələdiyyə təsdiqlənib. Bələdiyyə təsdiqlənib. Bu qədər pul rüsum keçirmişik bir bələdiyyə. Bu cür biabırçılıqlar var. Xahiş edirik bunu lazımı orqanlara çatdırın. Bu boyda biabırçılıq olmaz. Siz məhkəməyə vermək niyyətindəsiniz. Bir sivil ölkədə yaşayırıq, bəli, biz hər yerə müraciət edəcəyik. Biz lazımı yerlərə gedəcəyik. Biz bunu belə qoymayacaq. Çünki biz bugün ölkə prezidentinə dəstək olmalıyıq. Ölkə prezidenti bizə gördüyü işləri biz heç vaxt danmarıq. Çünki yolumuz var, yol çəkiblər, internet çəkilib, qaz çəkilib. Biz yəni belə şeyləri, belə neqativ halları verməsək, yəni çatdırmasaq, biz özümüz deməli vətəndaş deyilik. Biz öz vətəndaş kimi öz lazımı... Məhəmməd bəyin bələdiyyə sədri olduğu dövrdə hər hansı bir rüşvət, korrupsiya faktları olurdu mu? Mən sizə əsas bir faktdan biliyim. Mən ölkədə fərdi sahibkar kimi agrolizinqdən texnika almışam. Texnika birinci bu sovetlikdə, bu üç kənddə. Mən gətmişəm. Mən bir neçə dəfə yazılı müraciət eləmişəm, poçt vasitəsilə göndərmişəm ki, məndə sübut olsun.
1 hektar yer istəmişəm. 1 hektar, çox yox. 1 hektarla leasing ödəmək mümkün deyil. Mənə 1 hektar da yer verməyib. Mən bir dənə sotuq almışam. O sotuğa 2 gündən bir mənə məktublar gəlir. Sotuğu aç, sən qanunsuz. Sotuğun ilkin sənədləşmə işini aparmışam köhnə bələdiyyə vaxtından. İndi mənə hər bir qorxu gəlir, 2 gündən bir kağız yazır ki, sotuğu aç, qeyri qanunsuzdur. Bir iki nəfərə deyib ki, bəs onun sotuğunu mən satacam. Çünki sotuq biraz yaxşı yerdədir, pula gedən yerdədir. Yəni bu lazımi əl işlərə əl atır. Bax müəllim, bəyək bildirdiniz ki, bəyək bildirdiniz ki, bələdiyyə sədri kifayət qədər özünə torpaq sahələri ayırıb və əkin əkir. Nə qədər neçə hektar təxminən? Sayamarıq. Hər yeri əkir. Hər yeri. Gedib göstərə bilərik. Göstərə bilərik. Bax bu bələdiyyə. Xanım, buna nə deyə bilərsiniz? Bax bu iddia. Əkmisizmi? Nə qədər torpaq sahəsiniz? Çıxsınlar çölə. Bütün suallarınızı cavablandıracaq. Xeyr, bizim, yani bizim gizli bir şeyimiz yoxdur. Tamam, gizli şeyimiz yoksa çamaşır sizdir. Yani bak, insanların düşüncəsində qalar ki, bu jurnalistlər girdi və Məhəmməd müəllimdən, Məhəmməd Əli müəllimdən müsahibə aldı. Ola bilər, ehtimal eləyə bilərlər ki, biz jurnalistlər də onlardan rüşvət götürmüşük və sizdən rüşvət almışıq deyə. Ona görə də şəffaf şəkildə insanların gözü qarşısında suallarımıza zəhmət etsə cavab verin. Seçki keçən orqan əvvəla bələdiyyə deyil. Seçki ilə bağlı hansı iradları varsa, buyursunlar gelsin məntəqə sədirlərinə, mərkəzi seçki komitəsindən müraciət eləsinlər. Halbuki onların həmən günü də əgər ehtirazları varsa şikayət etmək, dünən də bütün günü müraciət etmək imkanları var idi. Bunu eləmək yerinə, bax bu cür təxribat İşlərlə. Heç bir təxribat yoxdur burada. Aha, bir dəqiqə. Yaxşı. İkinci sualımız zəbt etdiyiniz torpaqlarla bağlı. Əkdiyiniz torpaqlarla bağlı. Mənim böyük söyüdü bələdiyyəsinin əkdiyim 1 hektar torpaq olmayıb, yoxdur. Bəs hansı kənddədir əkdiyiniz? Heç bir yerdə yoxdur. Yoxdur. 200 hektar torpaq əkib. Oradakı örüş yerini kim əkir? Veribdir bəzi adamlarına. Sual verirsən, oradakı örüş yerini kim əkir? Kanal kazmam səni. Onun adına keçirib örüş yerini. Nə qədər seçici qeydiyyatı vardır? Kanal ekskavatordan kumda salır. Bir dəqiqə düzürsəm, bir dəqiqə. Nə qədər seçici qeydiyyatlıdır belədiyələr? Onu dəqiq bilmirəm. Qayrədə bilmirsiniz. Mindən çox olar mı? Olar yəni. Aha. Və onun hardasa belə deyək. Gördüyünüz kimi 60 nəfəri burdadır. 50-60 nəfər dedikdə biz kəndçiyik də, hamının burada qohum qardaşı var. Aha. Burada gördüyünüz bu insanların əksəriyyəti o radikallığı ilə seçilən 2 dənə namizədin ən yaxın qohumlarıdır. Bunlar cəmaət açıq çalışır. Mən bu işlə bilsən bələdiyyə olmaqdır. Bu işlə bilsən yanına gəlmişəm. Gidim ki, mənim uşağım, 2 dənə uşağım məktəbə gedir. Mənim 2 uşağım gidim məktəbə gedir. Mən 2 hektar yer ver, mən ödənişləri ödəyə bilmirəm. Bu mən 2 hektar torpaq vermir. Eyvah, şahsəyinə qoy, 100 hektar torpaq verir, bu nətər olur? Bu hansı haqqı sıxır? O kimdir, o dediyiniz adam kimdir? Bizim kətdəndir, əşrəfə, əkəri torpaqlardır. Nədir, örüş sahələrdir, hamısı sizi satmasan. Mənə əsəbləşdirirsəm, o da yalan. Mən əgər yalan deyirəmsə, seçki bültənlərində olan adamlar kimlər idi? Bizim dəstəklədiyimiz insanların çoxlarını yüzşər böhtan atıb, hədə qorxu alıb, sizin filan yerdə nəyiniz var, əlinizdən alacaq deyib, onların adlarını çıxardıblar. İştirak eləmək istəmişik seçkidə komissiya qismində 100 cür... Bizə badalaq gəlir, qoymuyub var. Həmən bültənləri xahiş edirəm, ölkəni çıxardı, göz kimlər. 5 ildə sən bir hesabat yığmaq keçirmisən. Bir dəqiqə, xahiş edirəm. 5 ildə bir hesabat yığmaq keçirmisən. Ha, xahiş edirəm. Hesabat vermişsiniz xalqa. Sual vermək üçün bunların 5 ili olub. Həmişə bizim bu qapımız indi gəldiniz açıq idi. Həmişə gəlib suallarını verə bilərlər. Biz hesabatımızı da vermişik, bütün qanunvericiliyə uyğun riayət edirik. Siz hesabatı xalqın nümayəndələrinə verməlisiniz, vermisinizmi? Ümumiyyətlə bələdiyyənin fəaliyyəti ilə bağlı siz ildə bir dəfə ya ilin yekunlarla bağlı hesabat verməlisiniz. Vermisiniz mi hesabat? İldə bir dəfə yox, ildə neçə dəfə hesabat verir. Kimə verirsiniz bu xalqın qaydaya hesabatda? Ondan sonra Qarabulaqda neçə vəcəzdaşdır? 64 min manat pul yiyib. Bu hara gedir? Bu hara gedir? Bu nədir? Yuxarıdan gəlir. 5 illik, 5 illik fəaliyyətdir. Yox, bu axırıncı 9 aylıq. 9 aylıq, 64 min. Bəli, bəli, bu hara gedir. 64 min vəsait hara ayrılıb bələdiyyə fondundan? Bizdə bu gizli olsa, hansı idarəyə rəsmi verilən hesabatdır. Bayaq deyirlər, hesabat verilməyib. Verilməyib. Onların göstərdiyi bu hesabatdır. Deməli, burada gizli bir şey yoxdur.
onun da bütün hansı qəpiyinin hara işlənir, hamısı məlumdur faktlarla, sənədi ilə. Kimin nə artıq bir torpaq qalırdı, bunu zapmaq yerindədir. Bəli, biz onu bilə bilərik yolda. Siz inanmırsınız, inanmırsınız. Mən burada bu çəkilişlə gedək bu kəndi qırağıdır. Ona görəyəm, hara getsə, polislə bir gedəliyik. Kəndi qırağıdır, gedək ora, 20 hektarlarla yer. Polislə gedəliyik. Nədir, arx içində salıb. Belədiyyənin görüş yerlərini, kanala salıb. İcazəsi var belədiyyənin görüşü kanala salmağa. Bizim o çayda fermə yeri verir, kiməsə, nə bilim, 10 minə bir, 8 minə bir. Cəmaati ən mal gedən yer. 1 kilometr yarım kənddən aralıdır. Mal heyvan. Yalan desə gedək gedək fermədə tikilib orada. Hamısını bu edir.